Да если что, переехать можно туда. Rusiyanın Nijegorodsk vilayətinin Dzerinsk şəhərində sənaye zonasında həlledici maddə ilə dolu vaqonlardan birində yanğın baş verib. Yanğın yerində görüntülər sosial şəbəkələrdə paylaşılıb. Nijegorodsk vilayətinin Fövqəladə Hallar İdarəsinin məlumatına görə yanğını söndürmək üçün xeyli sadə yanğın söndürən, o cümlədən yanğın söndürən qatarlar cəlb edilib. Qeyd edək ki, son günlər Rusiyanın müxtəlif yerlərində yanğınlar baş verməkdədir. Да если что, переехать можно туда. В другую сторону поехать. Ну, горит вообще красиво.